Şəhid Əmimoğlu, Piriyə Fəxrəddin Əyyuboğluna ithaf olunur. Şəhid Əmimoğlu, igid qardaşım, sən Qubadlının fəxrisən qardaş, yenilməz bir oğul oldun vətənə, torpağın dağısam, daşsam qardaş. Gözünü qırpmadın düşmən önündə, Vüqarın Tatarın dağından gəlib, o qədər mərd oldun, mərdanə oldun, ananın südündən, qanından gəlib. Hər qarış torpağa qurbanam dedin, bacılar boyuna qurban olaydı, evdən igid gedib şəhid gələndə, o qanlı köynəyin bayraq olaydı. Adın ucalardan ucadır sənin, Qoy qızın, qoy oğlun qürurla gəssin. Böyük qələbədə sənin payın var. Qoy elin səninlə daim öyünsün. Oğluna ataydı vətənə oğul, qanıyla torpağa adını yazdı. Fəxrəddin adında bir igid şəhid. Fəxrəddin adı isə əbədi qaldı. Daim yaşayacaq ürəyimizdə. Sinəsi gülləyə o sipər etdi. Cəsur oğul oldu Azərbaycana, Qarabağ yolunda. O qurban getdi.